İran ordusu Güney Azərbaycana hərbi texnika yeridir. Azad İran Telegram kanalına istinadla xəbər verir ki, sosial şəbəkələrdə yayılan videoda İran Silahlı Qüvvələrinin Şərqi Azərbaycan əyalətinin Məlik kəndinə hərbi texnika və maşınlar yeritdiyi görünür. Hərbi texnikanın xalq etirazçılarını güc yolu ilə yatırmaq yoxsa yeni hərbi təlim keçirmək məqsədi daşıdığı isə hələlik bəlli deyil. Maşının ana baxın. Nopon maşınına gəlik. Bəh bəh, bəh bəh, bəh bəh.